Lavrovun yanlış iddiası. Kiyev meri rus dilinə istifadəni qadağan edib. Amerikan səsinin Faktlar nədir verişinin növbəti buraxılışı məhz bu haqdadır. Aprelin 4-də xarici diplomatlarla keçirilən dəyərimi masada Rusiyanın xarici işlər naziri Sergey Lavrov iddia edib ki, Ukraynalıların əksəriyyəti hələ də rus dilində danışsa da, Kiyev meri gündəlik həyatda rus dilindən istifadəni qadağan edib. Bu yaxınlarda Kiyev meri Vitali Kliçko Kiyevdə rus dilində hər hansı mədəni və ya maarifləndirici tədbirin keçirilməsini qadağan edən qərar qəbul edib. Hətta gündəlik həyatda belə hər hansı bir kəs əgər məktəbdə tənəffüs zamanı rus dilində danışarsa və ya mağazada satıcıya rus dilində müraciət edərsə, o inzibati məsuliyyətə cəlb edilə bilər. Baxmayaraq ki, Ukraynalıların böyük əksəriyyəti hələ də rus dilində danışır. Lavrovun Kiyev meri Vitali Kliçkonun rus dilini qadağan etməsi ilə bağlı iddiaları yanlışdır. İndi isə gəlin görək faktlar nə deyir. Kliçko rus dilində danışmağa heç bir məhdudiyyət qoymayıb. Ancaq keçən iyulda isə Kiyev Şəhər Şurası rus dilli mədəniyyət məhsullarının, o cümlədən musiqi, film və kitabların ictimai istifadəsinə müvəqqəti qadağan qoyub. Aprelin 11-də Kliçko Amerikan səsinin Ukrayna xidmətinə Lavrovun şərhlərinə cavab olaraq belə deyib. Ukraynada dövlət dilindən istifadə Ukrayna qanunu ilə tənzimlənir. Şəhər hakimiyyəti qanunları yerinə yetirir. Onların dillərin istifadəsini tənzimləmək səlahiyyəti yoxdur. Bütün tədbirlər qanuna görə Ukrayna dilində baş verir. İnsanın gündəlik həyatda hansı dildə danışması ilə bağlı heç bir cərimə yoxdur. Heç bir inzibati məsuliyyət yoxdur. 2023-cü ilin avqust ayında olan sorğular göstərdi ki, Ukraynalıların əksəriyyəti gündəlik həyatda yalnız Ukrayna dilində danışır. Ukrayna dili bütün Ukraynada, o cümlədən Kiyevdə rəsmi dildir. 2019-cu ilin aprelin 25-də Ukrayna parlamenti olan Ali Rada Ukrayna dilinin dövlət dili kimi fəaliyyətin təmin edilməsi haqqında qanun qəbul etdi. Həmin qanuna əsasən dövlət orqanları və ictimai yerlərdə Ukrayna dilindən istifadə məcburidir. Qanun Ukraynanın xidmət sektorunda 2021-ci ilin yanvarın 16-sında qüvvəyə minib. Bu, o demək idi ki, bütün müəssisələr, təşkilatlar və mağazalar istehlakçılara xidmət göstərməyə, mal və xidmətlər haqqında Ukrayna dilində məlumat verməyə borcludurlar. Qanunda deyilir, məlumat başqa dillərdə də təkrarlana bilər və müştərinin istəyi ilə tərəflər üçün məqbul olan istənilən başqa dildə şəxsən təqdim oluna bilər. Bununla da Faktlar nədir verilişinin bu dəfəki buraxılışı sona çatdı. Növbəti buraxılışında görüşmək ümidi ilə. Hələlik.